Rəmin həkim, ilkin olaraq təklif eləyərdim ki, elə pandemiya mənzərəsinə Azərbaycanda nəzər yetirək. Çünki bugün, daha doğrusu son sutka ərzində sağalanların sayı yoluxanların sayından daha az olub və yoluxma sayında da çox cüzi də olsa biz artım müşahidə edirik. İyul ayında bizi hansı təhlükə gözləyə bilər və yaxud da bir arxayınlıq var. Bu arxayınlıqdan çıxış edərək bu şəkildə davam edə bilərikmi, yoxsa təhlükə hər an bizi gözləyə bilər? Bilirsiniz, dünya mənzərəsinə baxanda da artıq bir neçə həftədir ki, Azərbaycanla qonşu olan ölkələrdə, Azərbaycanla sıx iqtisadi əlaqələri olan ölkədə, o cümlədən Rusiyada, Türkiyədə, Gürcüstanda, Ukraynada COVID sayında artım var. Və Azərbaycan da həmin ölkələrlə sıx əlaqələri olduğu üçün Azərbaycanda da COVID-in artması müşahidə oluna bilər. Amma belə deyək ki, bunu dəfələrlə xatırladıb əhali arasında psixoloji gərginlik yaratmağa ciddi bir lüzum görmürəm. Düzdür, yeni delta ştamının yayılması da artıq var və Azərbaycanla qonşu ölkələrdə də bunlar rast gəlinir. Amma baxın, Britaniya ştamı çıxanda da onun haqqında da söylənildi ki, bu ştam kifayət qədər digər koronavirusun ştamları ilə müqayisədə yolxucudur, öldürücüdür və s. və s. Amma praktikada əslində Britaniya ştamının koronavirusun digər ştamlarından da elə bir böyük fərqinin olduğunu görmədik. Düzdür, müəyyən kliniki əlamətlər qoşuldu, məsələn, həzm traktında müəyyən problemlər müşahidə olundu. Amma hansısa belə ciddi bir fərqlərin olduğunu müşahidə eləmədik. O cümlədən də indi delta ştamı haqqında söylənilir ki, çox yüksək yoluxuculuq qabiliyyəti var. Amma ölümcüllük dərəcəsi haqqında, yəni letallığının yüksək olması haqqında hər hansı bir məlumat yoxdur. Belə deyərdim ki, bu ştamda digər ştamlardan heç bir fərqi olmayacaq. Xəstəlik necə gedir, nə ilə müşahidə olunur, hansı fəsadlar var, artıq bütün dünya bilir. O baxımdan da yenə də təkrar eləmək istəyirdim ki, iyul ayında mənzərə hər necə olacaqsa da belə, onun psixoloji gərginliyini bugündən yaşamağa dəyməz. Artıq biz o dalğanı 2-3 dəfə yaşamışıq. Düzdür, kifayət qədər təhlükəli xəstəlikdir. Sanitariya qaydalarına, şəxsi hiyena qaydalarına, COVID üçün nəzərdə tutulan sanitariya qaydalarına riayət eləmək zəruridir. Digər tərəfdən də şəxsi hiyena qaydalarına riayət olunması, heç koronavirus olmasa da belə riayət olunması vacibdir. Bu qaydalara riayət eləmək müəyyən şərtlər daxilində sosial tədbirlərin də həyata keçirilməsini fikirləşirəm ki, davam eləmək lazımdır. Çünki artıq bir ildən artıqdır ki, bu problem davam eləyir və sosial həyatsız həyat doğrudan da çətin olur. Düzdür, müəyyən nüanslar var ki, onlar koronavirusun artmasına şərait yarada bilərlər. Amma əks tərəfində fikirləşmək lazımdır ki, bu xəstəlik davam elədirsə, o demək deyil ki, elə sosial həyatımızda məhv olmuş şəkildə olmalıdır. Onun üçün də mən optimist yanaşıram. Hər nə olacaqsa da artıq dünya bu xəstəlik nədir, necədir, onun tədbirini ala bilir, mübarizəsini apara bilir.